Bugün paytaxtın Nəsim rayonu ərazisində yerləşən kəndli bazarında yanğın hadisəsi baş verib. Təqribən 17:30-da başlayan yanğın saat 18:00-da Fövqəladə Hallar Nazirliyinin əməkdaşları tərəfindən söndürülüb. Yanğın zamanı xəsarət alan və yaxud ölənlər olmayıb. Güclü yanğın, hadisə yerinə hələ yanğına mühafizə idarəsinin əməkdaşları gəlməyib. Gördüyünüz kimi yanğın harısa Yanğın nə zamandır baş verib? Bəli, gördüyünüz kimi 3-cü mikrorayon dairəsində yanğın alovları genişlənməsinə baxmayaraq hələ də hadisə yerinə Bax, 3 saat zəng eləmə yerə gəlmir, bax. Neçə saat zəng gəlmir, pajar necə gəlmir? Pajar, uşaqların maşınları yandı. Uşaqların maşınları yandı, ha. Maş... Hadisə yerində alovun güclü olmasına baxmayaraq yaxınlaşmaq olmur. Yağın sönüb olan bu hadisə insanların hamısı çox önəmlidir.